Kanalımıza müraciət edən İradə Nəbiyeva bildirir ki, 2019-cu ildən onun yaşadığı Nərmanov rayonu Mayakovski küçəsindəki evi RR Construction şirkəti tərəfindən sökülür və bina tikilir. Digər vətəndaşlara evlər verilsə də ona evi vermirlər. Əvəzində isə az kvadrat metrlik ev təklif olunur. Lakin vətəndaş bununla razılaşmır. Prokurorluğun işə baxmadığını söyləyən vətəndaş aidiyyəti orqanlardan kömək istəyir. Ətraflı video müraciətdə. Nəbiyeva İradə Rəhim qızı. Sizin probleminiz nədir? Mən 2019-cu ildən bu problemə düşmüşəm. RR Construction şirkəti evimi söküb, bak, kubçalı evimi söküb, əmlakımı qanunsuz söküb. Yerində hardadır? Nərmanov rayonu Mayakovski küçəsi 8/9 binada yerləşirdi. O yataqxana binası idi. Biz də idarədən orada yerləşmişdik. Azərbaycan Dövlət Kontrakt Korporasiyasının nəzdində olan Azərmetal idarəsində işləyirdim. 21 il orada işləmişəm. Orada yerləşdirmişdilər mənzil alana kimi ora ailəvi. İndi şirkəti göndərdilər ki, şirkət sizə qanunvericinin tələbləri qaydasında ev tikəcək, verəcək. Mənim də əmlakım var orada. 62 kvadrat yaşayış sahəsi olan mənzilim var idi. Yataqxana da belədir ki, yaşayış sahəsi ayrıdır, hamam kuna ayrı istiqamətdədir. Bizim ancaq yaşayış sahəmiz ölçülmüşdü. Demişlər ki, gələcəkdə sizə biz daha geniş, daha yaxşı mənzil verəcəyik. 62 kvadrat yaşayış sahəsinə uyğun gələn hamam kuna da verəcəyik. 62 kvadrat yaşayış sahəsi deyəndə bu 3 otaqlı mənzil nəzərdə tutulur. Mən 4 yerə bölsəm də bu 3 otaqlı mənzildir. 20 kvadratdan özünüzdə belə 20 kvadratdan fikirləşəndə 3 otaqlı mənzildir qanuni cəhətdən. Bu indi mənə əlavəsini də verəndə 4 otaqlı mənzilə yerləşdirməlidir. Amma bu məni aldadır. Hamam kunanı mənim mənzilimdən çıxardım. Mənə yaşayış sahəsi 18 kvadrat olan mənzil təklif eləyir. Heç onun kunası da yoxdur mənzilin. Deməli, mənzil girişdə bir dənə krant qoyub, deyir ki, bu da sən kunandır. Elə bir bizi ələ salır. 8 nəfər ailə üzvünü mən ora necə yerləşdirim? Mən indi evə yerləşə bilmirəm. Deməli, keçən il sentyabr ayından evi tikib təhvil verib, hamı yerləşib, mən öz adresimə gedib yerləşə bilmirəm. Gedəndə də bütün oranın axranasını tökür üstümə, qoymur içəri keçməyə. Deyir ki, gəl bu razılaşmaya qol çək, balaca otaqları götür, ondan sonra get. Niyə razılaşmaya qol çəkməliyəm? Mənlə müqavilə bağlanmalıdır. Müqavilədən sonra da əvəzləşdirmə proseduru getməlidir. Müqavilə bağlanmır. Məhkəmə qərardadı ola-ola evi söküb. Yaxşı, bu cinayət əməli daşımır. Prokuraturaya şikayət eləmişəm, deyir ki, bu cinayət əməli yoxdur burada. Necə yəni yoxdur? Məhkəmə qərardadı var əlimdə, bu daha məhkəmə qərardadı. Məhkəmə qərardadı nədir? Bax, burada nədir? İlham Kərimli Apellyasiya Məhkəməsinin qərardadıdır. 2019-cu ildə, iyun 16.07.2019-cu ildə İlham Kərimli qərardad çıxardım. Evi sökmək olmaz, evin yanındakı iş yerini dağıtmaq olmaz. Bu daha axırına baxın, qol çəkib qolu, qərarı da burada. Evi sökmək olmaz, dağıtmaq olmaz, köşkü daşımaq olmaz, məhkəmə gəlib yerli baxış keçirənə kimi. Amma onlar gözləmədilər, məhkəmə qərardadını vecdərinə almadı, evi də sökdülər, işimi də dağıtdılar, mənim də çöllərə saldılar. Nə də bu qərardaddan sonra heç düzgün müqavilə bağlamaq istəmirlər. Nə müqaviləm var, nə də ki razılaşmam var. Amma burdakılar deyir ki, sənin müqaviləm var. Hanı müqavilə? Gətirsinlər, göstərsinlər, mənim müqaviləm var onlarla. Sizin bu qərardadı, siz MTK şirkətinə və ya da aidiyyət nümayəndəyə siz təqdim etmişsiniz. Hamımızda var bu sənəd, hamımıza göndərilir. Deyir ki, məhkəmə verməlidir. Sən məhkəmə təmin eləməlidir. Vermirəm deyir də. Get deyir, buna razılaşırsan razılaş, gir balaca evə. Razılaşmırsan da harası deyirsən get şikayətlə. Arxamda deyir böyük məmur durubdu. Deyir arxamda böyük məmur durub. Sən mənə neyəsən? Sən mənim gücün çata bilməz. Mən də bura ümid bağlamışdım ki, gəlin bura şikayət eləyim, bura dərdimi deyim. Bunlar da aynı gör neçəsidir. Ərizə vermişəm bunlara, qərardan şikayət. Sizə kim deyir ki, arxamda böyük məmur olur? O sizə kim deyir? Nadir Abdullayev. RR Construction şirkətinin direktoru Nadir Abdullayev deyir. Kimi nəzərdə tutur? Hansı məmur nəzərdə tutur? Əli Nağıyevin qardaşı Vəli Nağıyevi, Əli Nağıyevi nəzərdə tutur. Bu qardaşları nəzərdə tutur. Belə şey olar. Nə vaxta kimi mən çörək pulsuz qalacağam, kirayə pulu verirəm. Mən indi bu dəqiqə gedəcəm, mən kirayə pulu istəyirlər məndən. Dünən burada olmuşam, sırağa gün burada olmuşam, ondan qabaqki gün burada olmuşam. Kirayə pulu da vermirlər. Yox, yox, heç nə vermirlər. Mən küçədə qalmışam paşdı. Heç kim mənə kömək eləmir. Bir dənə məndən başqa. Belə dərd olar. Bu daha yerimdə obyekt tikib. Bax, bu mənim böyünümdür. Böyünüm bağlı qalıb. Yerimdə özünə obyekt tikib, girirsən içəri böyük bir obyekt tikib özünə, yanında katibələr fırlanır, buna çay gətirirlər. Mən də gedəndə içkili vəziyyətdə qarşılayır, ağzına gələni danışır, deyir allatmışam, yaxşı eləmişəm. Get, kimə istəyirsən şikayət elə. Mən kimə şikayət eləyim yaxşı? Bura
ən böyük yer buradır da Bakı şəhər baş prokuroru. Gəlmişəm, şikayətimə cavab verən yoxdur. Bu daha şikayət vermişəm. Bir cavab versinlər də. Hər dəfə deyir get sabah gəl, get sabah gəl. Nə vaxta kim olacaq bu? Burada Elmar müəllim var. Biz tərəfin Nərmanov rayonuna nəzarət eləyir də, polislərin işinə nəzarət eləyir. Bu müstəntiq inzadın işinə nəzarət eləyir. Onda da iş. O da deyir get sabah gəl. Hər dəfə bu sabahlar qurtarmır. Axırda inamım qalmayıb bunlara. Necə yəni get sabah gəl, get sabah gəl. Bu sabahları qurtarmadı. Bir aydan çoxdur ki, qərardan şikayət vermişəm, hələ cavab yoxdur. Bəli, mən qəbul ərizə də yazmışam, məni qəbul aparan yoxdur. Ölkə dağılır. Heç gör gəlirlər. Heç gör gəlib deyirlər ki, sizin nə dərdiniz var, nə səriniz var. Çünki bilirlər. Bax, cinayət Bakı şəhər Nəriman Azərbaycan Respublikasının baş prokuroru cənab Kamran Əliyevə. Bakı şəhərinin Nərimanov rayonu polis idarəsinin baş müstəntiqi polis mayoru Həsənov Rəşad Zakir oğlunun cinayət işinin başlanmasının rədd edilməsi haqqında 22 aprel 2022-ci il 131 saylı çıxardığı qərardan şikayət. Mən şikayət edirəm ki, sənədlərə baxmamış niyə qərar çıxardırsan? İcarə müqaviləsi şirkətlə icra hakimiyyəti arasında bağlanan icarə müqaviləsinə baxmadan necə qərar çıxartmaq olar? Alqı-satqı onlarda olubdu. Bizimki kirayə müqaviləsi idi, bağlanmışdı. Onu da mən ləğv elətdirmişəm. Məhkəməyə vermişəm, məhkəmə qərarda çıxardım ki, sökmək olmaz, dağıtmaq olmaz. Bu elə ləğv olunmaq deməkdir. İndi mən bilmirəm nəyə inəməliyəm. Yaxşı, bunlar sənədlərə baxmadan necə qərar çıxartmaq olar? Deyirəm... Yaxınlaşaq. Hər şeyin sübutu var da əllərində. İcra hakimiyyətində sübutlar var. Sübutlar icra hakimiyyətində var. Binanın proyekti var, mənim kupçam var. Kupça idarəsində yazılır ki, birinci girişdə 5-ci mərtəbədə mənim mənzilim yerləşir. Həmin birinci girişdə 5-ci mərtəbədəki mənzil neçə kvadratdır? Kupça, binanın proyektində baxmaq olar. Əgər mənə inanmırlarsa, özlərinin çəkdiyi proyekti danırlarsa, onda dövlətin proyektinə, binanın proyektinə baxmaq lazımdır. Bir sözlə şəxsi mülkiyyətinizdir. Bəli, şəxsi mülkiyyətimizdir. Tamam. Kupçadan çıxarışda 36 kvadratda, böyründə, texniki pasportda, böyründə yer var, orada, bax, texniki pasportda buradadır, qoy göstərim. Orada əlavə yer olub, əlavə tikinti işləri aparmışam, olub 62 kvadrat. Mən əlavə tikinti işlərimi ona bağışlamalıyam bu şirkətə. Niyə görə bağışlamalıyam? Orada o boyda iş görürkən mən əlavə tikinti işləri aparmışam, icra hakimiyyətə sərəncam verib ki, əlavə tikintilər hesablansın. Çünki orada qaçqınlar yaşayırdı, biz çox sıxlıqda qalmışdıq o vaxtı. Sıxlıqda qalmışdıq, qaçqından bir yerdə yaşayırdı. Yer yox idi. Demişlər, tikin əlavə tikinti işləri aparır, biz aparmışıq. İndi sərəncamlarda da deyir ki, ehtiyatlı ol. İcra hakimiyyəti icazə verir, əlavə tikinti işləri keçir, tikinlər ölçür. Bu da mən əlavə də verməlidir. Bir şirkətlə müqavilə bağlayanda bir öz təklifini bildirir də ki, sənə bundan daha geniş, daha yaxşı bir mənzil verəcəm. Yaxşı. Və bu heç nə təklif eləmir mənə. 3 otaqlı mənzilim var deyib, bu 4 otaqlıya çevirirlər də, bir az 10 kvadratda verəndə. Mavinin qəbuluna ərizə yazmışam, qəbul eləmiblər məni. Gəlmişəm, baş prokuror məni qəbul eləsin. Qeyd edək ki, baş prokurorluqdan sorğumuza cavab olaraq onu bildirdilər ki, vətəndaşın müraciədə əsasında araşdırılma aparıb, lakin araşdırılma zamanı məlum olmuşdur ki, şirkət tərəfindən heç bir qanun pozuntusu yoxdur. Sadəcə vətəndaş daha geniş kvadrat metrlik ev istəyir, deyə baş prokurorluq bildirib.